dostlar bu gün mən sizə <coughs> qara quş və səs haqqında məlumat oxuyacağam. Qara quşun 4 növü var: kənd, şəhər, sahil və dağ qara quşu. Dağ qara quşları adından da məlumdur ki, dağ çaylarının, dərələrində, qayalarda, insan məskənlərində daş tikillərin, yuva daş tikillərdə yuva qoyurlar. İldə 2-3 dəfə yumurtlayırlar. Ən çoxu 6 yumurtadır. Üstündə kürk yatarlar. Kürk yatma müddəti 13-19 gündür. Qara quşlar kiçik, incə quruluşlu, qısa boyludurlar. Onun quyruqları haçalıdır. Qara quşlar həm də yazın müjdəsi adlandırılırlar. Adlandırılırlar ant planterlər. Sərçələr Azərbaycanında geniş yayılmışdır. Boyları təxminən 5-6 santimetrdir. Ən böyüyü isə təxminən 10 santimetrdir. Sərçələr göyərtçinlərdən daha balacadır. Dostlar, mən sərçə haqqında azca da bilinc, çünki e, məlumat nə qədər axtardım. Deməli, 1.5 saat, 5 dəqiqə axtardım, tapa bilmədim. Hə, dostlar, bir videomuzun daha sonuna gəldik. Kanalıma abunə olmağı, layıq like atmağı unutmayın. Sağ olun. i'm a those